Nüşabe Ələsgərli şov məkanda ən son xəbərləri ilə. Siz Ələsgərlini heç belə görməmişdiniz. Onun əsl görünüşü ekskluziv olaraq bizim məkanda. Əsl görkəmin, əsl görkəmin budur da. Mən bəyənim, belə bəyənim. Alan alıb, qurtardı, getdi də. Deyəsən, bu görünüş müğənninin özünün də ürəyincədir. Necə ya? Heç bir makyaj, heç nə, əl üzümü yuyub gəlmişim. Öz aramızda bu addımı bir çox həmkarlarınız atmazdı. Qorxmuram. Bilirsiniz, kompleksi olmaq bəzi məqamlarda məndə var idi əvvəllər. İndi isə heç qətiyyən kompleksi, yəni nəyəm buyam? Nüşabə xanım xarici görünüşünü bizdən əvvəl elə özü sadaladı. Qırışsa üz gözümüz, ondan sonra qocalsaq da, neyəsə həyatdır. Qırışlarında gözəlliyi var. Bu illər ərzində Nüşabə Ələsgərli kilosundan tutmuş xarici görünüşünə də özünə yaman əl gəzdirib. 10 il, 15 il bundan qabaq mən 95-100 kiloydum. İndi mən lap gənc yaşlarımda 67 kiloydum, indi olmuşam 67 kilo. Özümə gələk baxasam, saxlayasam. Gözümün altı ömrü boyu qara olub mənim, məsəl üçün. İndi də qaradır, biraz düzətdirirsən ki, o... Necə deyirlər, öz piyindən doldurursan ki, biraz burada yaşlasın. Qaşım öz qaşımdır, tatuajım yox, bir şey yox. Yəni, nəyəm bu yanda. Yaxşı, bəs kişi həmkarlarınızın estetik əməliyyatlar elətdirməsinə münasibətiniz necədir? Yox, bəyənmirəm. Botoks eləyən kişiləri, yağ doldurmağı orasına istəmirəm. Deyəsən, istisna məqamlar da var. O gün bir nəfəri gördüm. Yaxşı idi amma. Nüşabə xanım, kaş ki, bütün əmkarlarınız sizin kimi cəsarətli olardı. Ələsgərlini kim susturdu? Məcbur oldum, sustum. Deyir, danışmaq gümüşdürsə, danışmamaq qızıldır. Xanım müğənnini kim öz səhrinə saldı? Əslində, mən susmağa hazır deyildim, amma o məni susturdu. Söhbət kimdən yox, sən demə, Nüşabə xanımın yeni mahnısından gedirmiş. Bu mahnını bir rejissorumuz dinləyib. Ola bilsin ki, hər hansısa bir tamaşanın soundtrack olsun. Hamıya maraqlıdır ki, görəsən Nüşabə Ələsgərli bu mahnıdan nə qədər pul qazana biləcək? Bizdə hansı mahnıya pul qazanmaq olur ki? Bizdə bəzi mahnılar komersiya xarakteri daşıyır. Həmən komersiya xarakterli mahnılarla bu biri mahnıları kompensasiya edirik. O mahnılar pul gətirir, pul da toydan gəlir, haradan gəlir. Makiyajsız halı və sustum adlı bu mahnı Nüşabə Ələsgərlini yaman romantikləşdirib. Bilirsiniz, mən ümumiyyətlə belə havanı çox sevirəm. Yağışlı havanı, sakit yağışlı, tufanlı yox. Sakit yağışlı havanı çox sevirəm. Maşında gedəsən, maşının şotkaları şişəni yısın, sənlə bir gəsəl bir lirik musiqiyə qulaq asın. Belə romantik. Biz də sizə hər zaman cəsarətli və uğurlu sənətçi olmaq arzulayırıq.